Eldar! Eldar! Sabah lazımı nəyin var, götür yığamsın. Köçürəyib bizə. Uzaqbaşı evi sataram, bankı bağlayarıq da. Evi satarsan, hə? Gülsüm, sən dəyişmisən, gülsüm! Heç sən də məndən geri qalmırsan. Anlamadım. Mən bu işlərindən qutarmışam. Sakit yaşamaq istəyirəm. İstəyirəm, Gülsün rədd olsun, çıxsın, getsin bu evdən. Qara yazı serialı bu axşam saat 21:40-da.